Stres və psixoloji faktorlar bizim sağlamlığımıza, xüsusilə də süd vəzi sağlamlığına necə təsir göstərir? Gündəlik həyat tərzimiz artıq elədir ki, ətraf aləmdən kifayət qədər informasiya alırıq və təəssüflər olsun ki, aldığımız informasiyaların bir çoxu, xüsusilə də xəbər portalları və digər yerlərdə bəd xəbərlər olur və bunlar da bizim istər-istəməz psixologiyamıza ciddi təsir göstərir, onu zədələyir və biz stres yaşayırıq. Stres faktoru süd vəzi xərçənginin əmələ gəlməsinə təsir göstərən risk faktorlarından biridir. Və stres təkcə süd vəzi sağlamlığına deyil, həm bizə nevroloji sistemimizə və eləcə də digər orqan və sistemlərin fəaliyyətinə müəyyən zədələyici təsirlər göstərə bilir. Ona görə də çalışın əziz izləyicilər, stresdən təbii ki, uzaq durmaq mümkün deyil. Onu mümkün qədər belə xəbərləri az izləyin, həyatınıza daha çox pozitivlik qatın, pozitiv düşüncədə olun və əmin olun ki, bu sizin sağlamlığınıza da pozitiv təsir göstərəcək.